Şəxsi tikili ev axtaran müştərilər üçün ideal bir variant və qiymət hal-hazırda endirimdədir. 118 min manata paket kupçalı yerləşmə yerdə Maşda əsəbəsində 187 nömrə məktəbin yaxınlığında, mərkəzi də çox yaxın bir ərazidə 5 sot yanında belə bir evdir, dəyərli izləyicilərim. Keçib indi evin içərisini də ön hissəsi təqdim edəcəm sizə. Həyətində sanitar qovşağı da var, əldamçısı da var bu hissədə. Qazı, suyu, işığı daimidir, alt hissəsi qarajı var. Burada suyun sayğacına qədər mövcuddur. Belə bir yaşıllıq zonası var kiçik. Ev özü yerdən kürsüdür. Alt hissəsində otaqlar var, amma alt otaqlar təmirsizdir. Onu da qeyd edeyim. Buradan evin ön hissəsinə keçmək mümkündür. Yəni həyət bu hissədə böyük. Buranı təqdim edeyim sizə. Deməli, belə bir torpaqlı sahəsidir. Bir balaca səliqəyə ehtiyacı var. Alt hissəsində otaqlar demişdik var. Amma ora çəkib təqdim eləmirəm, yəni təmirsizdir. Orada məsələn təmir olunsa rahat 2 mərtəbəli evdir də. Kladovka kimi istifadə etmək olar. Qalxaq indi evin yuxarısına. Bura yəni təmirlidir. Bu hissəsi girişdir, həm də qonaq otağı, studiya tipli mətbəxdir. Hamam, sanitar qovşaq yığılacaq sahibi tərəfindən. Bura belə bir qonaq otağı, studiya tipi demişdik. Solda yerləşir belə bir yataq otağıdır birinci və kiçik bir eyvanı da var çıxmaq üçün. Burada da evin ön hissəsində eyvandır. Bura bax, təqdim edeyim sizə. Birbaşa həyətinə baxır. Sonra keçirəm digər bir yataq otağına. Burada da bir geniş bir yataq otağıdır. Evin özü də köhnə tikili evlərdir, amma təmiri tezi təmir. Laminatdır otaqlar, gördüyünüz kimi cütdaşdır. Lap deyərdim ki, 60-lıq divarlar cütdür, belə 3 qatdır divarlar hamısı. Yəni bu evin tikintisinə söz ola bilməz. Təmiri də ki, göz qabağında təmirli evdir. Qiymət demişdik ki, endirimdə. Videonun əvvəldə dedim ki, qiymət hal-hazırda düşüb 118 min manata. Yenə də real alıcı olsa, qiymətdə endirim olacaq. Sənəd də paket kupçadır. Torpağın evinin çıxarışı. Maşda əsəbəsində 184 məktəbin arxa hissəsində. Əgər sizə də bu ev maraqlıdırsa, səhifəmizdə nömrələrimiz qeyd olunub. Bizlə əlaqə saxlamağı unutmayın. Sağ olun.